Baxın yoldaşlar, sər. Bu da Tozun İcra Bahçesi'ndən bağlı o günleri saytımızda bayrağa hörmətsizliklə bağlı yazdığımız yazıda bizi məhkəməyə vermək istəməz ki, bu bizə adiyyəti yoxdur. Baxın, olduğu kimi həmən meydandır. Yerdə olan bayrağımız bu da. Demək olar ki, bir dənə göy rəng qalıb. Heç yaşıl rəngdən əsər əlamət qalmayıb demək olar. Qırmızı rəng heç yox kimi bir şeydir. Yaşıldan isə əsər əlamət qalmayıb. Buyurun, baxın. Və Tofiq Zeynalov bizə deyir ki, bu rayona adiyyəti yoxdur. Bizim rayona. Biz orada bərbat döyüb. Abadlıq işləri yenə aparmışıq. Baxın, burada Toz rayonunun olması ilə bağlı bu da sübutumuz. Buyurun. Görək indi bundan sonra cənab Tofiq müəllim yenə bunun Toza olmadığını yenidən iddia eləyəcəkmi ki, bizdə belə bir şey yoxdur. İndi hal-hazırda mavinin deyib göndərəcəm, göstərin, baxsın. Görünür, Tofiq müəllim buralara həzəmdir. Hələncə yaxın ki, görərdik. Bu da hovuz. Hovuzun içində gündədir. Suyu, içindəki suyu da görürsünüz. Çox bərbat bir vəziyyətdədir. 700 mindən yuxarı bir buranın abadlığına pul ayrılsa da, bugünkü vəziyyət gözünüzün qabağındadır.